Hello dear students. Bugünkü videoda mən sizə 17 yanvarda keçirilmiş sınav imtihanında olan sualların izahını verəcəm. Gəlin indi suallara nəzər yetirək. Birinci sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Egg yumurta deməkdir. Düzgün cavab A variantı. İkinci sual. Find the following words translation. Aşağıdakı sözün tərcüməsini tap. And ingilisində hand deməkdir. Düzgün cevap B variantı. Table burada stol, cat, pişik demektir. Üçüncü sual. Which letter begin with? Hansı hərflə başlayır? Əvvəlcə şəkildəki nə olduğuna baxaq. Bu topdur. Top incəsində bol deməkdir. Və B hərfi ilə başlayır. İncəsində buna B deyirik. Düzgün cevap elə B variantı olacaq. Dördüncü sual. It is an elephant. Yəni, bu fildir. Elephant hardadır? A variantında. Düzgün cavab A variantı olur. Beşinci sual. He is a boy. Yəni, o, oğlandır. Düzgün cavab A variantıdır. Burada girl, qız, reysə, pozan deməkdir. Ona görə bunlar uzun gəlmir. Altıncı sual. The car is... Maşının rənginə baxırıq burada. Yaşıl rəngdir. Və yaşıl B variantındadır. Green. Düzgün cavab B variantıdır burada. Yedinci sual. What song do this begin with? Hansı səslə başlayır? Əvvəz şəkilə baxırıq. Bu nədir şiir? Və şiir ingilisində line deməkdir. Hansı səslə başlayır? L. Düzgün cavab C variantıdır. Səkizinci sual. Find the following words translation. Aşağıdakı sözün tərcüməsini tapın. Rabbit, dovşan deməkdir. Düzgün cavab A variantı. Dokuzuncu sual. Choose a different answer. Fərqli cavabı seçin. Burada düzgün cavab C variantı bol. Çünki A və B variantlarındakı sözlər rəqəm bildirir. C variantında isə sözün mənası başqa məna ifadə edir, yəni top deməkdir. 10-cu sual. It is a boşluğa nə qoymalıyıq? Şəkildəki tortdur və bu ingilisində cake deməkdir. Düzgün cavab C variantı. It is a cake. Bu qədər əziz şagirdlərimiz. Suallarımızın izahı burada yekunlaşdı. Növbəti sınaq imtahanlarında sizə uğurlar. See you later.